Xırdalanda icra hakimiyyətinə yaxın ərazidə sizlərə yeni tikili bir binada orta mərtəbəsindən sizlərə iki otağa düzəlmə uğurlu bir proyekt mənzil sizlərə seçib təqdim eləyirəm. Təmirimiz, təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən. Dəyərli izləyicilər, gördüyünüz kimi geniş ölçüdə evimizin qonaq otağımız var, tam təmirlidir. Mənzildə bütün demək olar təmirimiz açıq ton rənglərdən istifadə olunub. Ona görə evimiz çox, necə deyirlər, ürək açan bir mənzildir. Tavan hissəsindən spot gizlin işıqdan istifadə olunubdur. Binada qaz, su, işıq daim fasiləsizdir. Məktəb, bağça, avtobus dayanacağının tam yaxınlığında yerləşir. Gördüyünüz kimi ön hissə giriş qapısıdır. Burada sağda dəhliz hissəsidir. Sağda yerləşir evimizin mətbəx hissəmiz. Yəni havalandırmasına hamısına kimi var gördüyünüz kimi. Burada da yerləşir evimizin yataq otağı. Sizlərə proyektimizi izah eləyirəm. Qonaq otağı, yataq otağı və sağda mətbəximiz və hamam otağı. Hamam otağını görə bilərsiniz. Tam təchizatlı da aksesuarlar quraşdırılıb. Binamızın lifti mövcuddur. Geniş, müasir liftimiz var. Burada da yerləşir yataq otağımız. Alıb həm yaşam üçün, həm alıb kirayə vermək üçün tam əlverişli bir mənzildir. Dəyərli izləyicilər, qiymət 82 min manat. Ümumi sahəsi 49 kvadrat metrdir. 50 kvadrat deyək. 82 min manat. Əlbəttə ki, real alıcı inşallah qiymət danışmaq olacaq. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz, dəyərli izləyicilər. Bu günə bu qədər. Sağ olun, salamat qalın.